Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Türkiyədəki güclü zəlzələdə xeyli sayda yaxınını itirən Berki Kütay Şahin intihar edib. Manset Az Bakı Hüseyin istinadən xəbər verir ki, Hatayda dağıntılar altından sağ çıxarılan 20 yaşlı gənc babasının yanına da pazarına gedib. Orada bir müddət onunla yaşadıqdan sonra ötən gün canına qəsd edib. O sosial şəbəkə hesabında siz zənn edirsiniz ki, həmişə tanıdıqlarımız öləcək sözlərini yazaraq intihar edib. Bakıda zəncirvari yol qəzası, ölən və yaralananlar var. Paytaxtın Ziya Bünyadov prospektində ağır yol nəqliyyat hadisəsi olub. Bir nəfər ölüb, 4 nəfər müxtəlif dərəcəli bədən xəsarət alıb. Bu barədə Bakı Post Aza Baş Dövlət Yol Polis İdarəsinin şöbə rəisi polis mayoru Rövşən Tağıyev bildirib. Hadisə bugün saat 22:00 radələrində qeydə alınıb. Faktla bağlı araşdırma aparılır.